Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız keçmiş maliyyə naziri, iqtisadçı alim Fikrət Yusifovdur. Biz onunla manatın durumundan, ölkənin ümumilikdə iqtisadi durumundan danışacağıq. Xoş gəlmişsiniz Fikrət bəy. Təşəkkür edirəm. Əvvəlcə soruşaq ki, manatla bağlı baş verənlər, bu panika nə ilə bağlı idi? Bir müddət banklar dollar satmadı, əhali Qarabazara müraciət elədi, Qarabazarda olduqca baha məzənnə ilə satmağa başladı və birdən-birə vəziyyət normallaşdı. Sizcə nə baş verdi? Yəni, bazarda bir qədər təbii ki, valyuta qıtlığı əmələ gəlmişdi və valyuta bazarında əsas iki oyuncu var, siz bilirsiniz, yəni satıcı qismində daha çox çıxış edən iki oyuncu var. Biri neft fondudur, digəri mərkəzi bankdır, yəni böyük həcmində valyutanı satışa biricəyə çıxardan bu iki təşkilat. Hər iki təşkilat nədənsə bir qədər, belə deyək, bir fasilə verdilər bu satışda və satışın az olması təbii ki, bazarda getdikcə vəziyyəti gərginləşdirdi, qıtlıq əmələ gəldi. Mətbuat səhifələrində bu barədə çox yazıldı, müxtəlif ekspertlər, müxtəlif mütəxəssislər bu fikirləri səsləndirirdilər ki, bu gedişin qarşısı alınmalıdır və hətta bəzi ekspertlər, iqtisadçılar bazarın bugünkü tələbatının səviyyəsini də rəqəmlərlə səsləndirirdilər ki, təxminən bugün hər rəqəmlərdə nə qədər valyuta satılmalıdır ki, bazarın ehtiyacları ödənsin. Sizcə nə qədər ilə ehtiyac? 1 milyarda qədər söylədilər vardır. Təxminən müxtəlif rəqəmlər səslənir. Mən hesab etmirəm ki, 1 milyarda qədər. Görsünüz, son bir neçə gün bundan öncə 200 milyon ABŞ dolları həcmində vəsaitin neft fondu tərəfindən hərrəcə çıxarılması, 100 milyon dollar Mərkəzi Bank tərəfindən hərrəcə çıxarılması pratik olaraq vəziyyəti tam tənzimlədi. Yəni, bilirsiniz, artıq istənilən bankda, istənilən qədər valyuta almaq, vəsait almaq, yəni mətbuat səhifələrində də bu barədə geniş yazılar gedir, məlumatlar gedir, almaq mümkündür. Yəni, bilirsiniz, o bazarda ardıcıllıq var da, onun tələbini ödəmək baxımından ardıcıllıq var. O ardıcıllıq gözləniləndə, təbii ki, belə bir qıtlıq əmələ gəlmir, belə bir çətinlik, yəni Qarabazarın ayaq almasına yer imkan verilmir. Bax, orada bir zaman boşluğu əmələ gəlmişdi. O zaman boşluğu, bax, dediyimiz qıtlığı əmələ gətirdi. Yəni, deyirəm, 300 milyon vəsaitin bazara çıxması ilə hər şey öz həlləri tapdı. Yəni, o təbii tələbat idi, yoxsa süni acetaj idi o yaradılan? Təbii tələbat idi. Bilirsiniz, burada psixoloji məqamlar da var. Bu, təbii bir tələbat idi. Yəni, ölkəyə məhsul gətirən adamlar, deyək ki, övladının təhsil haqqını ödəmək istəyən vətəndaşlar, hansısa bir maliciyə getmək istəyən bir vətəndaş və yaxud da hansısa bir öhdəliyi, xarici valyutada öhdəliyi olan bir vətəndaş valyuta almaq istəyir, o gəlir banka, bankda deyirlər ki, biz sənə valyuta satmırıq. Və deyək ki, onun ehtiyacı təxirə salınmazdırsa, o Qarabazara üst tutur. Və bu Qarabazara üst tutanların sayı çoxaldıqca, Qarabazardakı bu işlə məşğul olan insanların, adamların demək ki, şansları, belə deyək, dırnaq arası genişlənir və onlar artıq tələbin çoxluğunu gördükdə qiymətləri qaldırırlar. Siz bilirsiniz, mən yazıların birində də mətbuat səhifələrində bu fikirləri səsləndirdim. 1 dollar 1 manat 81, 1 manat 82 qəpik səviyyəsinə gəlib çatmışdı Qarabazarda. Yəni, bu faktlar qeydə alınmışdı. Təbii ki, bu vəziyyət belə davam edə bilməzdi. Çünki Mərkəzi Bankın özünün 4 milyarddan yuxarı valyuta ehtiyatları var və siz bilirsiniz, son bir neçə ay içərisində Mərkəzi Bank özünün valyuta ehtiyatlarını müəyyən qədər artıra bilmişdi, yəni almaq hesabını, valyutanı almaq hesabını. Eyni zamanda neftin qiymətləri, siz bilirsiniz, büdcədə 25 dollar bir varil üçün götürülməsinə baxmayaraq, qiymətlər haradasa 45, 48, 50 dollar arasında bu son bir neçə aylar içərisində demək ki, aşağı-yubarı müəyyən olunur dünya bazarlarında. Təbii ki, büdcənin ehtiyacları ödənilənindən sonra o yerdə qalan vəsaitin hesabına, yəni qiymət fərqi hesabına neft fondunun özünün rezervlərinin artması prosesi baş vermişdi. 1 milyarddan bir qədər artıq neft fondunun özünün valyuta rezervləri bu müddət ərzində arta bilmişdi. Ancaq bütövlükdə tələbat, valyuta olan tələbat ölkə üzrə. Bugün, baxmayaraq ki, indi bu addım atıldı, 300 milyona qədər vəsait xərcləndi və yəni hərrəcə çıxarıldı və bu ehtiyaclar ödənildi müəyyən qədər. Ancaq bugün real olaraq tələbat çoxdur. Bugün bizim ixracdan, neftdən kənar ixracdan valyuta gəlirlərimiz
azdır və bu gün ölkə rəhbərliyinin, ölkə prezidentinin tutduğu kurs, apardığı kurs ilk növbədə bax o real sektoru, yəni qeyri-neft sektorunun bütün imkanları bir araya gətirib, mümkün qədər sürətli inkişaf etdirib, həm daxili bazarın tələbatını ödəmək və həm də orada istehsal olunan məhsulları xaricə satmaq yolu ilə ölkə valyuta gəlişini təmin etməyə yönəlibdir. Birisi, daxili bazarın tələbatını ödəmək də ixrac qədər vacib bir məsələdir. Çünki biz daxili bazarın tələbatını hansı məhsula tam ödəyə bilmiriksə və yaxud da qismən ödəyiriksə, demək ki, onun yerdə qalan hissəsini biz mütləq valyuta xərcləyib xaricdən gətiririk. Bu da valyuta axınının qarşısını alan bir məqamdır. Ona görə ilk növbədə daxili bazarın tələbatı ödənilməlidir və eyni zamanda ixrac potensialı genişlənməklə biz ölkəyə valyuta daxil olmasını, valyuta axınını artırmalıyıq. Bax, bu gün götürülən kurs çox yaxşı kursdur. Mən bunu tam məsuliyyətlə deyirəm. Yəni, aparılan islahatlar onlarla qərarlar qəbul olunubdur, real sektorun inkişafını təmin edə biləcək. O cümlədən, aqrar sektoru dövlət qayğısı bu günlər, dövlət dəstəyi kifayət qədər yüksəkdir. Elə bax, bu son zaman içərisində gördüyünüz bir neçə dənə böyük demək, aqrar sektora aid komplekslərin, heyvandarlıq və müxtəlif komplekslərin açıqca istifadəyə verilməsi, strateji məhsulların istehsalının artımının çox əsaslı şəkildə demək, genişləndirilməsi gözləndir. Bir neçə rəqəmlərə nəzər salmaq istəyərdim. Bax, keçən il, məsələn, 30 min ton cəmsi pambıq istehsal olundu Azərbaycanda. Bu il onun 3 dəfədən çox artımı gözləndir. 100 min ton pambıq istehsalı gözləndir. Bu strateji məhsuldur, yəni valyutaya satılan məhsuldur və... Keçən il, məsələn, pambıq istehsalına bağlı sahibkarlar qan ağlayırdılar. Ağlayırdılar ki, onların pulu verilmir. Problemlər vardı. Çox ciddiydi həm də pambıqçılığa bağlı problemlər vardı. Mən də bunu izlədim, gördüm, həm mətbuatdan, həm televiziya vasitəsilə gördüm bunları. Ancaq bilirsiniz, ən yüksək səviyyədə müdaxilədən sonra bu məsələlər çözülməyə başladı və qaydaya düşdü. Baxın, indi 15-ci ildə 30 min ton, bu il, cari ildə 100 min ton pambıq istehsalı gözlənilir. 2017-ci ildə, yəni gələn il, artıq bu pambığın istehsalının 10 dəfə artırılması, yəni 300 min ton pambıq istehsalı. 10 dəfə bir strateji məhsulun istehsalını əgər biz artıra biləcəksə 2 il ərzində, yəni 3 il ərzində, bu çox yaxşı bir rəqəmdir. Və yaxud da barama, yenə valyuta. Valyutaya satıla biləcək bir məhsul, yəni ölkəyə valyuta gətirə biləcək bir məhsul. 2015-ci ildə cəmisi 212 kg barama istehsal olunub Azərbaycanda. 2016-cı ildə 70 ton. Bəli, bu il başlanıldı. 200 kg hardadır, 70 ton hardadır. 2019-cu ildə 1300 ton barama istehsalı nəzərdə tutulur. Bunun üçün baramaçılıqla üçün, bağlı vəziyyət ciddidir. Məsələn, heç onları yemləmək üçün tut yarpaqları tapılmır, tut ağacları yoxdur. Rəqəmləri deyim sizə də, yəni bax mən də tinq əkilməlidir, gətirilməlidir. Siz deyənləri demək istəyirdim. Tut ağaclarının sayı bu günləri 354 min Azərbaycanda tut ağacı var. Yəni onun hamısının statistikası var, çotu var, hesabatı var. Bu ilin payızında, indi biz payızdayıq. Yəqin ki, indi artıq başlanacaqdır birazdan bu iş, bu proses başlanacaqdır. 1 milyon 600 min tut ağacının əkilməsi planlaşdırılır. 354 min tut ağacı var, 1 milyon 600 min tut ağacı. Bu o deməkdir ki, yəni bunların hamısı hesablanıb, bunların hamısı bir araya gətirilib, götürüb olunub. Və bu baza bizə imkan verəcəkdir ki, 19-cu ildə indiki 70 tonun əvəzinə 1300 ton barama istehsal edə bilərik. Amma bəzi ekspertlər Fikrət bəy bildirirlər ki, o baramaçılıqla, pambıqçılıqla, hətta taxılçılıqla bağlı rəqəmlər əksər hallarda şişirdilir. Yəni, sadəcə statistikadır. Bilirsiniz, bax, şişirdilir deyən bir adam bunu gərək gedir özü saya, hesablaya, uçotunu apara. Mən də çox şey deyə bilərəm, ancaq dediyim şeylərin arxasında dayanmağı bacarmalıyam. Bilirsiniz, demək, rəqəmlər şişirdilir. Hansı əsaslarla bunu deyirsiniz? Hardadır, harada yoxlama aparmışsınız, harada araşdırma aparmışsınız, hansı metodologiya ilə bunu müəyyən eləmişsiniz, rəqəmlər şişirdilir. Nəyə görə, əgər bu baramağın istehsalında, əgər bir baramağın istehsalında 200 kilogramdan 70 tona qalxıbsa bunun istehsalı bir ildə, bunun istehsalı ilə məşğul olan, bu sahə ilə məşğul olan adamlar, 20-dən artıq rayonda bu proses baş veribdir, bunların hamısının iştirakçıları var. Yəni, mən inanmıram ki, belə rəqəmlərdə ola bilər, hansısa bir təhriflər olsun,
2%, 3%, 1% bu təbii bir haldır, bütün dünyanın hər yerində ola bilər belə şeylər. Ancaq 70 ton barama, 5 ton barama istehsal olunsun, deyilsin ki, 70 ton barama istehsal eləmişik, bu real deyil. Və yaxud da 30 ton barama istehsal olunsun, kimin nəyinə lazımdır? Nəyə lazımdır bu rəqəmi işitmək? Bu rəqəmi işitmək əgər dövlətə bir şey verirsə, və yaxud da statistika komitəsinə bir şey verirsə, kənd təsərrüfatı nazirliyinə bir şey verirsə, qoy işitsinlər. Amma yenə də deyirəm, bunu işitməyə heç bir əsas, heç bir ehtiyac yoxdur. Bax, bu kurs götürülübdür. Ondan başqa, strateji məhsullardan biri tütündür. Tütünün bu il əkilibdir, 1400 hektar sahədə tütün əkilibdir. Gələn il bunun 2500 hektar sahədə əkilməsi, 17-ci ildə isə bunun daha da artırılması nəzərdə tutulur. Bu, həm daxili bazarının tütün məmulatlarına olan ehtiyacının ödənilməsi nöqtəyi nəzərdən, həm xaricə valyuta gətirmək üçün satış nöqtəyi nəzərdən çox vacib olan bir önəmdir. Yeri gəlmişkən, Fikrət bəy, bəzi ekspertlər bildirirlər ki, bütün bu sadalanlara baxmayaraq, ən azı 10 il ölkənin neftdən asılılığı davam edəcək. Əsaslıdır mı həmin iddialar? Mən də bax bu faktlara, bu yazılara, belə bir fikirlərə, mətbuat səhifələrində praktik olaraq dünən rast gəldim. Ondan qabaq da belə fikirlər səslənirdi. Ancaq mən bir mənalı şəkildə, qəti şəkildə, bu 10 il, 8 il söhbətinin qətəli idarəyəm. O baxımdan ki, bugünkü götürülən templər, bu tək biz indi aqrar sektorun timsalında bir neçə dənə istiqamətin, məhsulların istehsalı ilə bağlı fikirlər söylədik. Tək aqrar sektorda deyil, neft-kimya sənayesində və sənayenin qeyri-neft sahəsində bilirsiniz, bu günləri xüsusi texnoparklar qurulur, xüsusi sənaye zonaları yaradılır. Yəni, bu tək aqrar sektorunun inkişafına dövlət bu qaydada qayğı göstərmir ki, dövlət bu dəqiqə qeyri-neft sektorunun bütün sahələrinə bu qaydada münasibət bəsləyir. Gəlin, baxaq, bir tranzit yük daşımalarla bu günləri son 1-2 il içərisində Azərbaycanda nə qədər dəyişikliklər baş verir və nələr gözlənilir? Şimal-cənub ticarət dəhlizinin artıq istifadəyə verilməsi reallığa çevrilir. O dəhlizin istifadəyə verilməsi Hindistandan belə üzvləri Asiyanı, yəni Avropanı birləşdirə biləcək bir marşrutun meydana qoyulması demək olacaqdır, yəni yüklərin daşınmasında. Bunun hamısı Azərbaycan üzərindən gedəcəkdir. Ələt beynəlxalq dəniz ticarəti limanının istifadəyə verilməsi, orada böyük bir ticarət zonasının yaradılması, dünyaca məşhur bir şirkətin bu işləri çözməkdə bizə kömək eləmək üçün Azərbaycana dəvət edilməsi, o təcrübədən yəni istifadə eləmək nöqtəyi nəzərindən. Yəni, bugün Bakı, Tiblis, Qars, dəmir yolunun bu ilin sonunda istifadəyə verilməsi. Bax, bütün bunlar hamısı tranzit yük daşımalarının sahəsində böyük bir inqilabı dəyişikliklərə gətirib çıxaracaqdır. Yəni, bunun hamısı nəticə etibarilə ölkəyə valyuta axını demək olacaqdır. Bax, deyirik ki, aqrar sektordakı inkişaf templərini, tranzit yük daşımalar sahəsindəki inkişaf templərini. Siz bilirsiniz, bu yaxınlarda cənab prezidentin imzaladığı turizmlə bağlı bir sərəncam, turizmin idarəçiliyi ilə bağlı bir şura yaradıldı. Yeri gəlmişəm, bir 10 gün ondan qabaq, mən turizm bizə nə vəd edir başlıq altında bir yazı yazıb. Tanışam, təklif etmişdim ki, bir xüsusi bir qurum yaradılsın ki, bu turizm sahəsində. Və mən məmunam ki, o təklif müəyyən bir formada öz həllini tapdı. Yəni, əsas o təklif də deyil, əsas odur ki, bu sahəyə bu qaydada önəm verildi və turizmin inkişafını təmin edə biləcək belə bir sənət qəbul olundu. Bugün Azərbaycanda yaxın gələcəkdə turistlərin sayının ən azı bir 5 milyona çatdırılması çox real görünən bir faktdır. Yəni, biz də bugün artıq hardasa 3 milyona yaxın turist Azərbaycana bir ilə gəlib gedir. Bunun 5 milyona çatdırılması, 6 milyona çatdırılması böyük bir rəqəm deyil, yəni bu başlanğıc üçün. Sonradan təbii ki, bu daha da genişlənəcəkdir, daha da artacaqdır. Çünki yeri gəlmişkən, həmin zonaların salınması, bilirsiniz, turizm zonalarının salınması barəsində, turizmə dövlət qayğısı çox yüksək səviyyədədir. Yeri gəlmişkən, turistlərin gəlişi ərəfəsində bu 2 həftədə valyuta bazarında baş verən ona gətirib çıxardı ki, turistlər gedərkən əllərində olan manatı dollara, avroya çevirə bilmədilər. Yəni, bəzi ekspertlər də bildirirdilər ki, bu da növbəti dəfə turizmlə gələn gəlirin azalmasına xidmət edəcək. Yəni, turistlər gəlməyəcəklər ölkəyə. Reyh xanım, bu çox kiçik bir faktdır, çox kiçik bir amildir. Yəni, turizmin qarşılığında biz də gedirik, deyək ki, Türkiyəyə, biz də gedirik Misirə. Biz orada gedib pulu xırdalaya bilmirik mi? Dollarımızı dəyişirik, yerli valyutaya qayıdıb gələndə bizdən də çox baş aşağı valyutanı alırlar geriyə, ya dollara, ya evroya. Yəni, bu o qədər cüzi bir faktordur ki, bu görülən qlobal işlərin qarşılığında.
İndi sabah əks proses baş verəcəkdir. Turist gəlib valyutasını burada xırdalayandan sonra, bir 10 gündən sonra valyutanın məzənnəsində möhkəmlənmə olacaqdır, o daha çox dollar alıb çıxıb gedə biləcəkdir. Onda heç kimsə səsini çıxardan deyil. Onda heç kim səsini çıxartmayacaq. Amma bir qədər orada deyək ki, məzənnədə fərq olub. Bax, indi məzənnədə fərq vardı, düzəldi. Yox, ümumiyyətlə banklar dollar satmırdılar. Satmırdılar, indi bu müvəqqəti bir çətinlikdir. Bilirsiniz, biz çətinlikdən, gəlin, mən istəyirəm tam səmimi olaraq, səmkarlarıma da müraciət edeyim, sizin ifirdən istifadə edin. Çətinlikdən faciə düzəltmək lazım deyil. Çətinlikdən çıxışın yollarını tapmaq lazımdır. Ən əsas olan odur ki, bugün doğrudan da bütün beynəlxalq səviyyədə maliyyə institutları, iqtisadi beyin mərkəzləri, hamısı birmənalı şəkildə Azərbaycanda bugün tutulan yolun, yəni real sektorun inkişafı, qeyri-neft sektorun inkişafı ilə bağlı görülən tədbirləri müsbət dəyərləndirirlər. Mən demirəm ki, bu praktik olaraq bir ilin içərisində məhsul verəcək, yəni nəticələri, biz müsbət nəticələr əldə edəcək. Ancaq yaxın 2 il içərisində biz neftdən asılılığı kifayət qədər azaltmaq imkanlarımız olacaqdır. Yəni o 10 il biz hələ neftdən asılı qalacaq deyənlər, mən hesab edirəm ki, bu inkişaf templərini, bu inkişaf sürətlərini bir araya gətirib bir hesabat versinlər özlərinə ki, yaxşı, əgər bir sahənin inkişafında hər hansı bir məhsulun 3 il ərzində istehsalı 10 dəfə artırsa və yaxud da ki, tranzit yükləşmələr sahəsində inqilabi bir dəyişikliyi olursa, şərqdən qərbə, cənubdan şimala daşınan yüklərin əksəriyyəti Azərbaycan üzərindən keçib gedəcəksə, bunun hamısı qısa zaman kəsiyində, yəni bir neçə ilin içərisində baş verən proseslərdir və bunun hamısı nəticə etibarilə Azərbaycana böyük valyuta axınını təmin edəcəkdir. Yəni bugün onsuz da biz neftimiz var, neft satılacaqdır. Hələ bilirsiniz, böyük cənub qaz dəhlizi vasitəsilə 2 ildən sonra artıq biz qaz pullarının Azərbaycana daxil olması, böyük qaz pullarının Azərbaycana daxil olmasını gözləyirik. Ancaq həyat göstərdi ki, nə qaz puluna, nə neft puluna söykənmək, güvənmək olmaz və hökumət də bunu birmənalı şəkildə belə olduğunu dəyərləndirərək artıq keçən ilin oktyabrından başlayaraq ölkədə real sektorun inkişafını geniş meydan açmağa başladı. Yəni onun inkişafına mane ola biləcək bütün məqamları aradan qaldırmaq, maneələri aradan qaldırmaq və daxili, xarici investisiyaları bu sahəyə, yəni real sektora yatırmaq istiqamətində mümkün olan bütün tədbirləri gördü və görür və hesab edirəm ki, bundan sonra biz daha çox radikal addımların atılacağını şahid olacaq. Fikrət bəy, əksər həmkarlarınız hesab edirlər ki, son 2 həftədə baş verənlər, maliyyə bazarında manatla bağlı baş verənlərdə Mərkəzi Bank günahkar idi. Razılaşırsınızmı həmin fikirlə? Həm də maraqlı idi. Siz kimisə konkret günahlandırmaq, Mərkəzi Bankı günahlandırmaq, yəni neft fondunu günahlandırmaq. İndi burada praktik olaraq bir haradasa 10 gün içərisində bir qədər ləngimələr baş verdi. Biz sizlə bilmirik ki, Mərkəzi Bankda hansı düşüncələr vardı, hansı fikirlər vardı. Məsələn, bax, mən öz fikirlərimi deyirəm sizə. Mən hesab edirəm ki, bugün biz real olaraq bir xarici valyutada olan kreditlərin problemini aidiyyatı qaydada çözməklə, yəni burada yükün hamısını vətəndaşın üzərinə gətirmək yox, deyək ki, bir neçə pay edib bunu, bir hissəsində Mərkəzi Bankın iştirakını, bir hissəsində bankların, vəkil bankların özünün iştirakını, bir hissəsində də vətəndaşların iştirakını təmin etməklə bu problemi biz çözə bilsək və bunu çözərək manatın məzənnəsini Rusiyada və Qazaxıstanda olduğu kimi praktik olaraq sərbəst buraxmaq lazımdır. Yəni, bugünkü reallıq bunu tələb edir. Manatı sərbəst buraxsaq, dollar nə qədər bahalaşa bilər? Yəni, manat çətindir, nə qədər ucuzlaşar? Çətindir onu demək, onu ancaq bazar tələb və təklif əsasında müəyyən edəcəkdir. Mən durum deyim ki, 1 dollar olacaqdır, 2 manat və yaxud da 2 manat 50 qəpik, bu düzgün olmaz. Çünki bazar özü görsün, biraz bazara 300 milyon vəsait çıxdı, həmin dəqiqə dollar qara bazardakı 1.80-dan getdi, yenə oturdu özünün əvvəlki real kursuna. Yəni, bazarın özünün qaydaları, oyun qaydaları var, bazar özü müəyyən edəcəkdir. Ancaq həyat göstərdi, bu son 1-2 ilin təcrübəsi də göstərdi, elə dediyimiz qonşu dövlətlərin də təcrübəsi göstərdi ki, bu yol doğru yoldur. Yola getmək lazımdır. Bir problemimizi dedim, bax, o problemi biz inşallah çözəmişsək. Mən də o problemdən soruşacağım ki, 2 ilə yaxındır ki, dollar kreditlərindən bağlı problem var. 2 dəfə devalvasiya olub, hazırda da manat emməkdə davam edir. Nə səbəbdən hökumət, Mərkəzi Bank, digər aidiyyat maliyyə qurumları maraqlı deyirlər dollar kreditlərinlə bağlı problemi çözməyə? Bilirsiniz, biz bu məsələnin üzərində çox dayandıq. Yəni, mətbuatda da çox yazdıq, çox fikirlər səsləndirdik. Hətta bir
araya gəlib bir müraciətdə qəbul etdik, bax belə adımlar da atdıq. Ancaq burada biraz mübahisəli məqamlar var. Yəni, mübahisəli məqamlar nədən ibarətdir? Sizin imkanınız var o krediti bağlamağa, mənim imkanım yoxdur krediti bağlamağa. Misal üçün. Yaxud əksinə. Və yaxud əksinə. Mənim imkanım var, sizin yoxdur imkanınız yoxdur o krediti bağlamağa. Mən də sizin cərgənizə qoşuluram. Deyirim ki, mənə də yardım edin, mənə də aşağı məzənnə ilə və yaxud da ki, faizlərini almadan o krediti bağışlayın. Biz bax, burada bax, belə bir anlaşılmaz məqamlar əmələ gəlir. Bu, o kreditin, məzənnənin qalxması o demək deyil ki, bütün kredit götürən tərəflərin hamısı imkansız. Xeyrurda imkanlı adamlar da var. Valyutada kredit götürmüş. Həmin dolar kreditlərinin özlərinin verilməsi, yəni dolarla kreditin verilməsi qanunsuz idi. Qanunsuz deyil. Bunu bir daha Konstitusiya Məhkəməsi də müəyyən qaydada demək ki, özünün müvafiq qərarı ilə təsbitlədi ki, bu qanunsuz deyil. Belə olardı, ancaq arzu olunan deyildi. Arzu olunan deyildi. Bu barədə mən də mətbuatçı səhifələrində çox yazmışam, demişəm. Arzu olunan deyildi. Yəni haradasa Mərkəzi Bank bir qədər uzağa baxmalı idi. Mərkəzi Bankın analitik təhlillə məşğul olan mərkəzi, beyin mərkəzi bir qədər uzağa baxmağa düşünməli idi. Çünki neftin qiyməti son bir 100 il içərisində dəfələrlə qalxıb, yenib, qalxıb, yenib, yəni bu zigzaqlarla aşağı düşüb qalxıbdır. Bunun aşağı düşməsinə və kəskin aşağı düşməsinə müəyyən qədər hazır olmaq lazımdır. Yəni onu hesablamaq lazımdır. Bəs belə olarkən onda nə baş verəcəkdir? Yəni, bax, bu bir qədər zəif hesablandığından bax, biz bu müəyyən qədər çətinlikləri yaşadıq. Və yaxud ikinci devalivasiyadan, dekabr ayının keçən ilin 21-də baş verən ikinci devalivasiyadan sonra dərhal keçilməli idi, müzənni keçilməli idi, bəli. Bu da bir qədər ləngidi. Yəni, bunu da ləngitmək lazımdır. Ləngimək nə idi? Ləngimək o deməkdir ki, biz öz valyuta rezervlərimizin bir qismində bu məqsədə sərf elədi. İndi mən təklif edirəm ki, və hesab edirəm ki, yetişib zaman artıq Rusiya və Qazaxstan yolunu getmək lazımdır. Əgər bu yolu getməsək, yəni dayanıb durub manatın məzənnəsini zorla saxlamaq istəsək, bir qədər də valyuta rezervlərimizi bu məqsədə xərcləyəcəyik. Yəni bu səmərəsiz bir xərcdir, effektsiz bir xərcdir. Yəni bu valyuta rezervlərini bu məqsədə belə istifadə eləmək olmaz. Onsuz da 3 aydan, 5 aydan sonra bu yola gəlinəcəkdir. Yenə yəni, vəziyyət yaxşı olacaq. Yəni sərbəst buraxılmaq məqamı yetişəcəkdir. Yəni bu yenə deyirəm, Rusiya və Qazaxstan yolu gediləcəkdir. Bunun alternativi yoxdur. Onu elə bu başdan gedək, bu valyuta rezervlərini də qoruyaq, saxlayaq. Baxın, son reytingə Mərkəzi Bankların rəhbərlərinin son reyting cədvəlində Rusiyanın Mərkəzi Bankının rəhbəri mən xanımı şəxsən tanıyıram. Ən aparıcı, demək, birinci yerlərdən birini tutdu. Çünki o banka rəhbərliyə gələndə bir qısa zaman içərisində mən həmən vaxt Rusiyada yaşayırdım, işləyirdim. Ölkə başçısına izah etdi və təkid etdi ki, manatı rublu buraxmaq lazımdır. Rublu sərbəst buraxmaq lazımdır. Və inandırdı ki, sərbəst buraxmaq lazımdır. Buraxıldı. Bir gün, indi mən harada bir 2 ayda bir gedirəm. Rusiyada rublun məzənnəsinin 5%, 8% aşağı düşməsi, yaxud da ki, yuxarı qalxması iş vətəndaşları heç maraqlandırmır, narahat edəmir. Onlar buna o qədər vərdiş ediblər, yəni adi hal kimi baxırlar. Bazar da özü tənzim edir. İndi düşüb aşağıya, bax bu günlərdə düşüb aşağıya. Rubl möhkəmlənibdir. Sabah ola bilsin ki, qalxsın. Ancaq ona praktik olaraq elə bir ciddi reaksiya verən yox. Yəni bizdəki kimi ciddi reaksiya verən yox. Son olaraq soruşum, bu yaxınlarda Maliyyə Sabitliyi Şurası yaradılıb. Onun da rəhbəri baş nazir təyin olundu, Artur Rasizadə təyin olundu. Nazirlər Kabineti əksər ekspertlərinin fikrincə onsuz da normal fəaliyyət göstərmir. Üstəlik, bu sabitlik şurasına da Artur müəllimin təyin olunması nə isə dəyişəcəkmi müsbət mənada? Siz Artur müəllimi yaxşı tanımırsınız, mən işləmişim Artur müəllimi. Artur müəllim... Yəni, işlədiyiniz üçün sual veririk. Peşəkar bir mütəxəssisdir. Artur müəllim çox pragmatik adamdır, çox operativ və düzgün qərarları vaxtında qəbul etməyə bacaran bir adamdır. Yəni, siz Artur müəllimə yaşına görə belə kənardan belə baxmayın. Artur müəllim doğrudan ağıllı bir insandır. Real olaraq mən bunu işlədiyimə görə deyirəm. Və həmişə məsələlərin həllində hər tərəfi dinləyib, o optimal ola biləcək variantın üzərində
dayanmağı bacarandır. İndi bu şuranın yaradılması və rəhbərliyin məhz baş nazirə verilməsi deyil, bir təsadüfi məsələ deyil. Bilirsiniz, bir söz var, deyilir ki, ölçülü don geyin olur. Yəni, bir var bunun mərkəzi bank, bir var maliyyə bazarlarının nəzarət portası hadisə çözsün. Əksin onlar ikisi bir yerdə çözə bilməz, çünki onlar əslində bir-birinə əks olan qurumlardırlar. Ona görə baş nazirin yanında, yəni baş nazirin rəhbərliyi ilə belə bir şuranın yaradılması və bu qurumların da ora aid daxil edilərək məşvərətli şəkildə, məsləhətli şəkildə hər hansı bir bazarda sabitliyi, maliyyə bazarının sabitliyi yaratmaq istiqamətində, yönündə qərarlar qəbul etmək çox doğru olardı, çox düzgün olardı. Mən özüm bunu alqışlayıram. Yəni o baxımdan ki, burada tək subyektiv mərkəzi bankın, subyektiv maliyyə bazarlarında nəzarət portasının fikirləri məsələlərə yəni məsələləri həll etməyəcək. Məsələlər qlobal şəkildə, geniş şəkildə aidiyyatı qurumların, İqtisadiyyat Nazirliyi, Maliyyə Nazirliyi, Mərkəzi Bank, Palata və ilaxrə və s. iştirakı ilə bir yerdə ölkə hökumətinin başında dayanan adamın rəyi ilə həll olunacaq. Bu müsbət bir haldır. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Siz sağ olun. Hörmətli Kanal 13 izləyiciləri, bu həftəki qonağımız iqtisadçı alim Fikrət Yusifov idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Növbəti verilişlərdə fərqli məsələlərə müxtəlif baxış bucaqları ilə tanış olmaq üçün bizi izləməyə davam edin.